Salam hörmətli tamaşaçılar, xoş gördük. Bugün Gücdən Zərbə verilişinin növbəti qonaqlarını sizə təqdim etmək istəyirəm. Komandamızın üzvləri kapitanımız Nizami Hacıyev və Ruslan Abuşovdur. Nizami, ilk sualım sənədir. Ümumiyyətlə, toplanış haqqında fikrini bildirərdin. Ümumiyyətlə, necə keçir? Əvvəla bütün azərkeşlərimizi salamlayıram. Bizə inanan və güvənən azərkeşlərimizə, yəni bizdən dəstək olmalarını yəni səsləyirəm onları. Və toplanış haqqında nə deyə bilərəm? Toplanış haqqında bunu deyə bilərəm ki, yəni artıq 13-14 gündür yəni Ankarada yəni toplanışdayıq, təlim məşq toplantısında və istədiyimiz səviyyədə yəni toplantı keçir. Düzdür, müəyyən vaxtlar olub ki, çox ağır məşqlərimiz oldu, gündə 2 dəfə. Amma indi toplanışın sonu olduğuna görə, yəni bir məşq və oyunlarla kifayətlənir. Ümumi götürəndə toplanış yüksək səviyyədə gedir və bu belə də olmalıdır. Ruslan, sənin də fikirlərini bilmək maraqlı olardı. Toplanış barədə nə düşünürsən? Mən də ilk öncə hər kəs salamlayıram, azərkeşlərimi salamlayıram. Toplanış düzə İlkin mərhələsi başda başlamışdı, daha çox fiziki yükləmələrlə yəni ki, keçirdi toplanış, amma burada artıq daha çox toplu çalışmalarla məşq edirik və oyunlara daha çox üstünlük verilib. Hər şey qaydasında da düzdür, nizamı da düzgün qeyd edirək ki, artıq toplanışın sonlardır. Daha artıq hiss olunur ki, uşaqlar da biraz yorulublar, amma inanıram ki, bu toplanış bizə çempionat ərzində çox böyük bir kömək olacaq. Və inşallah ki, çempionatda iddialı bir Inter görəcək azərkeşlər və Inter sevərlər. Nizami, toplanış çərçivəsində iki oyun keçirdik. Qasımpaşa və dünən Elazığ Sporla. Bu oyunlar haqqında fikirlərini bilmək maraqlı olardı. Ümumiyyətlə, komanda necə oyun sərgilədi? Yəni, bir kapitan kimi sənin fikrini bilmək istəyirdik. Qasımpaşa ilə 2-1 yenidik. Yaxşı oyun oldu, yəni gözəl oyun nümayiş etdirdi, yəni ümumi komanda şəklində. Amma fərqli heyətlərlə çıxış elədi. Amma ikinci oyunda Elazığ Sporla, yəni qarışıq heyət oldu, yəni baş məşqçinin yoxladığı heyətlər oldu. Və mən deyərdim ki, çoxlu sayda gələn futbolçularımız var, yeni futbolçularımız var və bunu yenə o yəni nə demək istəyirəm, yəni ki, onlar yaxşı adaptasiya olmalıdırlar. Yəni, hiss olunur ki, yerli futbolçularımız, həm yerli, həm də 2-3 gəlmə futbolçular bugünkü gündə komandaya adaptasiya olunurlar və hər şey yüksək səviyyədədir. Oyunlardır ki, yəni, yəni belə bir şeylər hiss olunur ki, yəni, hər kəs yəni, dərk eləyir ki, bugünkü gündə heç kim əsas heyətdə yəni, 100% oynamayacaq. Hamı əlindən gələni eləyir, içim mən və yeni oyunçular qarışıq ki, əlimizdən gələni eləyirik ki, əsas heyətdə yerimizi bərkidək. Və bu böyük futbolda ən gözəl bir olan xüsusiyyətdir. Yəni, güclü rəqabət gedir. Hər mövqeydə 2 futbolçu var, ən azı 2 futbolçumuz var və bu güclü rəqabət gedir. Və bu, yaxşı bir təsir bağışlayır. Həmin oyunda sən gözəl bir qol vurdun və belə deyərdim, komandanın, qeyd etdin ki, komandada yeni oyunçular var. Yəni, bu yeni oyunçular komandanın ümumi stilinə uyğunlaşıblar. Xətlər arasındakı əlaqələr, ümumiyyətlə, necədir? Yəni, anlaşa bilirlərmi həmin o yeni futbolçular? Məsələn, Bakı toplanışından fərqli olaraq indi irəliləyiş hiss olunurmu? Əlbəttə, ilk günlərdən toplanışıqdan sonra bugünkü gündə fərq böyükdür. Yəni ilk gün yığıldığımız günlərdə yəni anlaşılmamazlıqlar baş verirdi. Amma bu iki gündə istər istəməz yəni məşqçi tərəfindən verilən tapşırıqlar var. Yəni hər bir oyunçu dərk eləyir bu komandanın oyun stilini. Və bu nöqtəyə nəzərdən hamısı çalışır onu yerinə yetirsin. Bəli, balaca anlaşılmamazlıqlar olur və bu normaldır. Amma yəni bu anlaşılmamazlıqları biz bu mərhələdə, yəni bu toplanışın mərhələsində yəni buna son qoymalıyıq və çempionatda bu anlaşılmamazlıqlar olmamalıdır. Və əlimizdən gələni eləyib inşallah Allahın köməkliyi ilə
bunu aradan qaldırırıq. Yəni artıq, yəni oyun sxemi görsənir. Artıq oyun, yəni Inter öz oyununu, yəni Inter öz oyununu, yəni nümayiş etdirir digər klublara. Ruslan, belə deyək, Azərbaycan futbol azarkeşlərinə yaxşı tanınan bir simasan, amma Interdə yenisən. Necə hesab edirsən? Artıq adaptasiya olunduğunu demək olarmı? Sözsüz düzdür. Yəni ilk gündən bura gələndə mən bilirdim ki, burada deyərdim ki, uşaq vaxtından bir yerdə oynadığımız futbolçularla bir yerdə oynamışdıq. 17-də, 19-da, Olimpiskdə bir yerdə oynadığımız uşaqlarla, hətta milli komanda bir yerdə oynadığımız uşaqlarla oynayam. O cəhətdən heç bir problem yoxdur, hər şey qaydasındadır. İnanıram ki, burada hər şey mənim üçün daha yaxşı olacaq. Ən azı bu mövsüm iddiamız odur ki, ən azı Avroliqa vəsifə qazanmalıyıq. Sözsüz ki, yəni ki, çempionluq oyunundan barcə aparacaq. Mən sualım bizim komandalarımızın Avroliqada, Azərbaycan klublarının Avroliqada çıxışı ilə bağlıdır. Nizami, izləyirsənmi bu komandaların çıxışını və indi hal-hazırda növbəti mərhələ alınan komandalarımızdan Qarabağ və Qəbələdir və onların hər ikisinin də belə deyək də rəqibləri kifayət qədər güclüdür. Bu barədə fikirlərini bildirərdin zəhmət olmasa? Bəli, izləyirəm. Hər bir oyunlarını izləmişik. Yəni, baxmışıq oyunlarına, yaxşı oyun qurublar, yaxşı oyuncular əldə ediblər, istər Qəbələ. Amma Qarabağda yəni bugünkü gündə stabil sastavla oynayır və bu normaldır. Əlbəttə, hamısını azərkeşlik edir. Ən azından bu komandalar bizim ölkəmizi təmsil edirlər. İlk öncədən, yəni hər bir klubun qabağında Azərbaycan sözü yazılır, Azərbaycan ölkəsi. Bunlar bizim ölkəmizi təmsil edirlər və bu qürur verici bir andır. Qeyd elədiyim kimi, yəni bu günləri Qarabağdan Qəbələnin Azərbaycanı layiqincə təmsil eləməyi Azərbaycan xalqı üçün, ümumiyyətlə Azərbaycan futbolu üçün yəni sevimli bir durumdur. Və bu komandalara sidq ürəkdən azərkeşlik edirəm. Baxmayaraq ki, yəni Azərbaycan daxili çempionatda bizə onlar rəqibdirlər. Yəni birbaşa çempionluğu uğrunda Avrokuboklarda bizə rəqibdirlər. Bu, yəni bunu hər bir hissiyatı qoyaraq qırağa klublarımıza uğurlar arzu edirəm. Yəni, əlbəttə, ikisinə də çox çətin, çox ağır rəqib düşüb. Mən yəni, şəxsən öz adımdan deyə bilərəm ki, mən inanıram, istər Qarabağ, istər Qəbələ klublarına inanıram ki, yəni əllərindən gələni eləyib Azərbaycan xalqını, Azərbaycan torpağını yəni, Avropada layiqincə təmsil edəcək və onlara yəni, bu kanalın, bu verilişin vasitəsilə uğurlar arzu edirəm, möhkəm olmalarını istəyirəm. Yəni, vallahi, İnşallah yəni, növbəti mərhələyə keçməyə və Avroliqaya ən pis halda Qarabağın Avroliqaya düşməyinə və Qəbələnin də Avroliqaya düşməyinə yəni, arzu edirəm. Yəni, bunu sidq ürəkdən deyirəm, həqiqətən də. Yəni, ən azından yəni, öz ölkəmizdir, Azərbaycan xalqıdır və mən Azərbaycan xalqına görə yəni, fəxr edirəm. Yəni, mən Azərbaycanlı olduğuma görə fəxr edirəm və ona görə də bu klublara azərkeşlik edəcəm və son dəqiqəyə qədər bu klublara azərkeşlik edəcəm ki, onlar bizim Azərbaycanı yəni, xaricdə təmsil edirlər. Ruslan, bəs sən fikir necədir bu iki komandanın rəqibləri barədə, oyun barədə, ümumiyyətlə onların şansları barədə? Açığı mən daha çox yəni ki, düzdür, hər iki klubumuza da çətin rəqiblər düşüb, amma düzdür, Qəbələnin bəxti daha çox gətirmədi. Çünki Lil Victoria'dan məncə daha yəni ki, güclü rəqibdir. Amma nəsə çox inanıram ki, bu il Qarabağ artıq Çempionlar Liqasının qrupunda oynaya bilər. Çünki yəni ki, artıq neçə vaxtdır Avroliqanın qrupunda oynayırlar və oynadığı vaxtlarda çox yaxşı təsir bağışlayırlar. Artıq Çempionlar Liqasında oynamağa layiq bir komanda olduğunu da göstərirlər. Qəbələyə gəldikdə isə əlbəttə mən də istəyərim ki, Qəbələ də Lil Səddin keçsin və yenidən bu ildə Avroliqanın qrup mərhələsində çıxış eləsin. Düzdür, bu çətin görünür, amma futbolda hər şey çox tez bir zamanda dəyişə bilər. Sona qədər hər iki klubumuza yəni ki, inanırıq və ümid edək ki, hər iki klubumuz bu mərhələni keçib və həm ölkəmizi, həm də bizləri sevindirəcəklər. Son olaraq, azərkeşlərimizə nə demək istərdiniz? Nizami, sənə işdə. Azərkeşlərimizə möhkəm olun ilk öncədən. Möhkəm olun. Çox çətin sınaq gözləyir bizi.
artıq 8 komanda qalıb çempionatda. Bugünkü gündə çempionatda zəif rəqib yoxdur. Yəni hamısı iddialı rəqiblərdir. Çox ağır bir mövsüm keçirəcək bu il. Azərkeşlərimizdən bizə daim dəstək olmaqlarını və nəticədən asılı olmayaraq bizimlə olmaqlarını istəyirəm. Və onlara sizin verilişinizin vasitəsilə, yəni bir kapitan kimi, bir futbolçu kimi, neçə illər Interin şərəfini qoruyan bir insan kimi, futbolçu kimi söz verirəm ki, yəni ən azından, yəni həm futbolçular adından, yəni ən azından əlimizdən gələni eləyib onları sevindirəcəyik. İnşallah bu ilki məqsədimiz Avroliqa vəsiqə qazanmaqdır və Allahın köməkliyi ilə inşallah bu nəticəni əldə edəcəyik və azərkeşlərimizdən sadəcə olan sevgi və qayğı istəyirik. Ruslan, bəs sən? Sənin nə sözlərin var? Sözsüz ki, yəni ki, Inter hər zaman iddialı olub və azərkeşlər də hər zaman bu klubdan yaxşı nəticələr gözləyiblər və hər zaman ən azı iddiası Avroliqada çıxış eləmək olub və mən də bu klubu seçməyimdə bunun da böyük bir üstünlüyü oldu ki, Interin iddialı olması. İnanıram ki, bu mövsüm bizim üçün həm komanda olaraq, bütün rəhbəri olaraq hər şey bizim üçün yaxşı olacaq. Yenə bayaq qeyd elədiyim kimi, ən azı Avroliqa və bacardığımız qədər də ki, çempion uğrundan barədə aparacaq və azərkeşlərin də ki, hər zaman bizi dəstəkləmələrini gözləyəcəyik və inanırıq ki, biz öz oyunumuzla, öz çıxışlarımızla, yəni ki, onların stadiona daha çox gəlmələrinə yəni şərait yaradacağıq. Çox sağ olun, hər ikinizə minnətdarımızı bildiririk. Hörmətli tamaşaçılar, küncdən zərbə verilişinin bugünkü sayı başa çatdı. Sağ olun, gələn görüşədək.